Fövqəladə Hallar Nazirliyinin saytı itkin düşmüş alpinistlərlə bağlı məlumat yayıb. Qurumun açıqlamasında bildirilir, 26 dekabr 2017-ci il tarixində Quba rayonunda dağlıq ərazidə itkin düşmüş Cilavar Hava və Ekstrim İdman Klubunun üzvləri Cəbrailzadə Fəridə Zəbiyulla qızı, Hüseynov Babur Vaqif oğlu və Bünyadzadə Naimin Nizami oğlunun axtarışı ilə əlaqədar olaraq əməliyyat qərargahının məlumatı. Davam edən axtarışlar nəticəsində bu gün saat 19:00 radələrində 2 kişi və 1 qadın meyiti aşkarlanıb. Yaxın saatlarda hadisə ilə bağlı əlavə məlumatlar veriləcək.